Bu videoya artıq 4-cü editləyişim. İkinci paylaşımım və haradasa 16 dəfədir ki, təkrar-təkrar danışıb dururam və bir problem çıxır. Çünki doğrudan çox əziyyət çəkmişəm və bunu izləməyinizi çox istəyirəm. Amma biraz daha fərqli paylaşmaq istəyirəm, daha anlam yükləyərək. Belə, 2016-ya son dəfə vəda etdim. 31-i görüşə bilməyəcəyimiz üçün qızlarla biz ailəyə qərar gəldik ki, 30-u bir yerdə Bakıya gedək. Nə olsa qımanlı telefonumu götürüm. Evet, bugün bizim şey böyle yaptı. Doğrudan ama doğrudan çok eğlenceli oldu. Çok güldük, oynadık. Hatta bir ara o kadar güldük ki gözümüzden yaş aktı. Yani çok çok eğlenceliydi. Ve bu beni doğrudan çok sevindirirdi. Saying, have you seen this girl? She's lost and I miss her. You know she's my whole world. Nobody seems to know. Axır ki gəldi yəni sonunda. Amma bir şeyin fərqinə vardım. İnsanlarda doğrudan ama doğrudan heç bayram abu havasını hiss etmirdim. Tanımadığım insanın üzünə gülüb bayramını təbrik etdikdə solğun bir cavab alırdım. There's a knock at my front door and I go to reply. I hope that it's you standing there. Bu əyləncəli günün sonunda evə gəldim. Axşam maşında yuxuya getmişəm. Və 31-i qalxıb səhər tezdən hədiyyələri bağlatdırmağa getdim. No, my girl is gone for it. Aha, gerek nəsə olsun ki eləyə. Hə, elə bütün ha. Amma mən zil olmalı deyil yəni, içindən gəldiyim. Hə, də mən də deyirəm ki. Adicə özəlindən düzəltdiyin şey də belə məncə mənalı olur. Hə, mən deyirəm. Salam. Necəsiz? Yeni iliniz mübarək. Necə belə illərə? Çox sağ olun. Çox sağ olun. Sizinlə var həm çox sağ olun. Sonra hədiyələri yolkanın altına düzdüm və özümü evdə tək-təki Kevin kimi hiss etdim. Last night we sat and talked for hours. And we believed the universe was ours. I wanna know what do you want? 'Cause until now this love was haunting me, baby. Bunu anladım. Nə qədər böyük ailəmin olduğunu, necə gözəl ailəmin olduğunu. Onları doğrudan çox sevdiyimi anladım. Bunu daha əvvəl heç belə içdən və doğrudan çox hiss etməmişdim. Məni sevən, dəstəkləyən, fikirlərimi dinləyən və doğrudan çox anlayışlı ailəm var. Və bu anlayış digər ailələrdən çox-çox fərqlənir. Bəzən məni doğrudan heyrətə gətirir. Onları sevirəm və 2017-yə çox gözəl girdim onlarla bir yerdə. 2 saat durmadan oynadım, süfrə başında oturub deyib güldük. Bu bayramları böyüyəndə onlarla edə bilməyəcəm deyəsən, amma yenə də bu kanalı açdığım üçün özümü şanslı hiss edirəm, çünki istədiyim vaxt həqiqə qocalanda da açıb videoları izləyə biləcəm və bu 15 yaşındakı Zeynədin səsini dinləyə biləcəm. Ona görə bu kanal mənim üçün çox anlamlıdır. Yəni, bunları paylaşmaq bəlkə də bəzi üçün maraqsız və yaxud mənasız gələ bilər, amma
Mənim üçün də oradan çox mənalıdır. Çünki özümə bir sərbət bıraxıram. Keçmişimdən bir hissə və istədiyim zaman bunu açıb izləmək şansı bıraxıram və istəyirəm ki, bu heç zaman əlimdən getməsin bu şansım. 365 şansım var və bunu çox yararlı istifadə etmək istəyirəm. Gələcək videolarda, anlamlı videolarda görüşmək ümidilə. Özünüzə yaxşı baxın, sizi sevirəm və inşallah sonunda bu videoyu sizlərlə paylaşa bilərəm. Özünüzə yaxşı baxın.